Dostlar, sizin üçün indi isə MTAŞ kombisinin qutu açılımını həyata keçiririk. Açıq görək necə kombidir, onun haqqında sizə məlumat verəcəm. Əgər MTAŞ kombisi almaq istəyirsinizsə bu videoyu sona qədər izləyin. Gördüğünüz kimi qabaqda bizi balaca bir ekranımız qarşılayır. 3 düymədən ibarətdir. Yay qış rejimi, kombini söndürüb yandırılması, nastroyka. Yəni bu ancaq ustalardan yanar. Siz əl vurmayın. İsti suyunda, radiatorunda temperaturun dərəcəsini buradan istədiyiniz kimi tənzimləyə bilərsiniz. Bu qədər. Daha yaxşı videoların çəkilməsi üçün siz də hansı kombini istəyirsinizsə firmasını qeyd edin. Biz onun haqqında video çəkək.